Ermənistan dövlətinin dünən və bugün sərgilədiyi mövqe ümidlər verir. Ümidlər verir ki, o gün uzaqda deyil ki, Azərbaycan və Ermənistan öz aralarında olan məsələləri tənzimləyəcək, sülh müqaviləsi imzalayacaq və Cənubi Qafqaz ölkələri üç tərəfli formatda gələcək əməkdaşlıq haqqında işləməyə başlayacaqlar. Ancaq bununla bərabər onu da bildirməliyəm ki, heç vaxt unutmasınlar. Bizə xor baxanlar, torpağımıza göz tikənlər, uğurumuzu həzm edə bilməyənlər heç vaxt unutmasınlar ki, dəmir yumruq yerindədir və hər zaman yerində olacaq. Heç kim bizimlə diktat və ultimatum dili ilə danışa bilməz. Bunu heç kim unutmasın. Onu da unutmasın ki, Qarabağ Azərbaycandır.